Biz umuruq ki, bu hükümətdən Qarabağ alar. Bundan sonra Qocalını ziyarət eləməyə qoymur. Bu hükümət Qarabağ alardı. Allah lənət eləsin. Şər mi sözümüzü deyək? De. Buyurun. Zəhmət olmasa. Erməniyə qulluq edirsiniz, bu xalqa qulluq edirsiniz. Artıq əsl sözə bax. Artıq nə artıq əsl sözə bax. Olmaz. İmkan vermişik, kəmi sözümüzü deyək. Xayiş edək. 22. il fevral ayının 26-sında dünyada ən böyük faciələrdən biri Xocalı faciəsi baş vermişdi. Azərbaycanlı əzabla öldürmüşlər, işkəncələr vermişlər. Səkiflər polisi bura. Polisi nə ötürmüşsən? Cəmaat gəlib. Daxilində yoxdur da. Valla. Ölüsünü ziyarət edir də. Biz terrorist deyirik. Biz devləti dağıdan deyirik. Biz terror təşkilatı deyirik. Biz sadə vətəndaşlarıq. Biz gəlmişik ki, şəhidlərimizi yad eləyək. Şəhidlər 20 yanvarda belə elədilər. Xalqa zülüm elədilər. Mənim şəhidlərimin qanı niyə yerdə qalmalıdır? Mənim şəhidlərimə niyə gedib rahatsana ziyarət eləyə bilmirik? Niyə əzab əziyyətlə getməliyik? Niyə cəmaatı, milləti belə incidilməlidir? Niyə dubinka şotunan hökumətdə, hakimiyyətdə qalmalıdır? Nədir bunun arxasında durar? Dünyanın elə bir ölkəsi göstərin ki, o şəhidlərini ziyarətə gedəndə 15-15, 20-20 bıraxsınlar. Nəyə görə? Səbəbi nədir? Hər 15 adımdan bir 150 polis bizim qarşımızı kəsir. Nəyə görə? Polisin burada nə işi var? Polisin qanun qayda yaratmaq qanun gəlişəsi. Bizim qarşımızı nəyə kəsir polis? Polis, mən özüm özümü qoruyuram. Verməyib qeyrət. Mən özüm özümü qoruyuram. Mən azablacam polisə. Mənim ayağımdan dağda, dağ çıxıb dağda. Məni təhlil. Deyim, bu Azərbaycan xalqını, aç xalqın ahı tutsan. Analar ağlar qalsın. Yılmazları götürüm qalsın. Şəhidlərin ziyarəti gəldiyi üçün həbs eləyin. Ermənilər necə ola bilər? Ermənilər deyir ki, sülü dişə. Xocalı insanlarını, xocalılar şimdə biz elə şəhidlərdir. Nə baş verir? Qan içənlər. Nə baş verir? Xalqının kələyə burnunuzdan gəlsin sizə. Xan, nə baş verir? Niyə səbəşir? Tutub xalqın qarşısını kəsiblər. Polis oradan itəliyib, oradan itəliyib. Qoymurlar şəhidlərimizi gəlir darma ziyarət eləyir. Bax, bu Azərbaycan xalqın kələyi. Erməni hakimiyyətə lənət. Ar olsun bu hakimiyyətə, ar olsun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.